Yaxı, bizə boş vaxt haqqında bir nəsihət edə bilərsiniz. Xüsusən də işə namazından sonra boş vaxt çox olur. Onu necə? Yaxı, əgər işə namazından sonra əgər kimsə gedib evində yatmayacaqsa, yəni çayxanada yığışıb damlaya, şaşkezada və ya da futbola baxmağa vaxtını sərf eləməsin. Çünki onun sərf elədiyi vaxtın onun heç nəyə faydası yoxdur. Geçsin evinə, biraz yoldaşı ilə vaxt keçirsin, biraz uşağı ilə vaxt keçirsin, biraz ailəsini yığsın, yoldaşını, uşağını yığsın, bir dini hədis oxusun. Nə qədər hədis kitablar var. Gündə 2 dənə, 3 dənə hədis oxusun. Məsələn, müəyyən bir kitab götürsün. Məsəl üçün, Peyğəmbər əxlaqı, Səhih Buxari, Müslim, bu da fərq eləməz. Hər gün 2 dənə, 3 dənə hədis yatana qədər də. Çünki əslində sünnədən deyil işədən sonra elmlə nə isə məşğul olmaq. Onun faktiki olar bizdə işə artıq belə də 7-də girir. Heç kimdə bizə 7-də yatmır. Və boş vaxtını televizor, kino, çayxanaya gedək, orada damını oynayaq, şaşkı oynayaq, haram deyək, gedək damını oynayaq, bu şeylər vaxt sərf eləməsin. Bundan sonra elə ailəsinin içində, belə deyim, biraz uşağı ilə oynasın, biraz hədis oxusun, biraz bir işi öyrətsin, dinlə məşğul olsun. Yəni, ona fayda verəcək şey eləmək. Çünki o dominonun, şaşın, çayxanların onlara xeyri yoxdur. Gedib orada məsələn yerə laqqı vurmadan Peyğəmbər satan buyurur ki, yəni bir yerdə Allah zikir olunmazsa Ya belə eləyə bilərlər ki, tam ki, bir dənə kitab götürə bilərsiniz, tam ki, evdə, ya, tam ki, rahatçılıq döyürsə, çayxanaya 7 dənə kabinetdə oturdular, 2 dənə, 3 dənə hədis oxudunuz, biraz tədəbbür elədiniz hədisi, biraz fikirləşdiniz, elədiniz mənasını zadın, bilmədiyiniz bir dənə qardaşdan soruşa elədiniz, həm də fayda, o da elmdir. Amma siz böyle gedək çayxanaya, gedib orada filan kəs belə dedi, filan kəs elə dedi, qeybət, nə bilim, və yaxud da ki, damını oynayaq. Orada qardaşın çayxanasıdır. Yəni, bəziləri deyir ki, qardının uzun qardaşın çayxanasıdır. Qardaşın çayxanası, yəni, insan vaxtını hədər eləməli deyir ki, o vaxtı təsəvvür edin ki, bir dənə siz bir şey fikirləşin ki, o sübhdən sonra vaxt az olanda insan nətər zikirləri tez-tez eləyir ki, vaxta çatdırsın. İşidən sonra sənə kifayət qədər Quran oxumağa vaxtın var. Kifayət qədər hədis oxumağa vaxtın var. Elmlə məşğul, dərslərə qulaq asmağa faydın var. Şeyx, bir gecə namazı olmasa nafilə qıla bilərdi. Gün ərzində qılmadığı sünnələr zadı, axşam işədən sonra qıla bilər. Zöhrün Quran oxuma. Sünnətini qıla bilər. Bəli, zöhrün də sünnətlərini qılınsa işədən sonra qıla bilər. Şeyx, bir də elə bir ki, qardaşlar var, şu məsələsini deyirsən, qardaşın kafesi. Elə qardaşlar var, şu məsələsini futbola baxır, deyir ki, qardaşlar da futbol oynayan. Burdan Bakıya gedir, istədiyim saat neçə bir şey. Onu deyəcək, sonra deyəcək ki, futbol ilə qardaşdır, yəni belə. Axı, istəyir qardaşdır, orada neçə dənə qardaş, neçə dənə xristiyandır. O düzgün şey deyil, qardaş, qardaş özüsün onu. O onun işi deyə qardaş. Sən qapıcın, gəlib sən qapıcın, qapıcın əfəməyə baxırlar qardaş. Yoxdur, o da onun işidir, qardaş. Sən 5 manat alırsan, o 500 manat alır. O onun işidir, qardaş. Həmin qardaşlar, məsələn, gecə saat 12-də gözləyir, futbol deyir, qardaş. Qardaş, səhv, qardaş, səhv. Nə olsun, qardaş, o, nə qardaş? Elə etsə, qardaş, onda ged elə Saudiya balet eləyir, hamısı müsəlmandır. Balet elədir Saudiya, tovfid əhli, iman əhli, təxvid əhli, belə, niyə eləmirsən ki? Düzgün şeydir, öyləxə, yəni o, sadəcə o qəlbində, düz qardaşım, vallahi ki, biz də sevinirik. O Qarabağ udanda, biz də sevinirik ki, Qarabağ, Azərbaycan, müsəlman. Amma qardaş, belə deyim də sənə, bir şey unutmaq lazım deyir ki, Ömər Adila dedi kimi, Allah subhanət Allah biz müsəlmanları nə ilə izzətləndirir? İslamla. İzzət topun tora keçməsi deyil. İzzət 4-də 1-ə, 5-də 1-ə çıxmaq deyil, qardaş. Biz müsəlmanıqsa, Allah subhanət bizi İslamla izzətləndirir. Və nə zaman izzəti İslamdan başqa şeydə axtaracaqsa, Allah təala biz nə edəcək? Zəl edəcək. Bugün kafirlər qorxmur ki, müsəlmanlar dünya çempionatında birinci olacaqlar. Onlar anabora istəyirlər ki, müsəlmanlar olsun. Ki, başları ona qarışsın. Elmlə qarışmasın. Cihada qarışmasın. Nə bilim, öyrənməyə, güclənməyə qarışsın. Qoy, topa qarışsın barışları. Ona görə baxırsan ki, nə qədər kafir dövlətlərində əyrilik eləyirlər ki, tək müsəlman dövlətlərin çoxu çıxsın dünya çempionatına. Güzəl şey eləyirlər. Niyə görə, qardaşım, ki, açın dünyaya, baxın, qapanmışsınız Quranınıza, sünnəvizə. Baxın dünyaya, dünya sizə balet eləyir. Siz dünyaya çıxdınız, hamısı sizə baxır. Bayrağınız dalxana deyir, hamısı, belə deyim, müsəlmanları
həqiqi izzətdən kənar yerə yönəltməkdir. Təsəvvür edirəm ki, dünənə kim biz ələ salırdıq ki, ay kafirlər o qədər pul sərf edirlər futbola baxmağa. Gör müsəlmanlar nə qədər sərf edir. Qardaşım, bizi inanırsan bizi bura görə tutacaqlar ya qardaş ağa da. Qardaş Vafi bir dənə şey ancaq bir şey futbol səsə paylaşır. 100 ancaq qardaşın Qarabağ üçün paylaşır. Qardaşım bax, oyun futbol bugünkü gündə müsəlmanlar üçün bəzi müsəlmanların ikinci dindir. Bəzi halda da birinci dindir. Bugün futbol dindir. Çünki bugün ibadət əhli olan qardaşlar var ki, Əbu Bəkr radiyallahu ənhunun öz əsl adını və atasının adını bilmir. Amma futbolçuların hətta arvadina hara gedib gəzdiyinə kim bilir və görür. Görüb. Görür qardaş, onun maaşını bilir, saatını bilir, aylığını bilir, transferini bilir, nələrin, onun haqqında hər şeyini bilir. Amma Əbu Bəkr radiyallahu ənhunun öz adını, vaxtasının adını bilmir. Hansı ki, Əbu Bəkr radiyallahu ənhudan dünyadan cənnətlə müjdələnmiş insan kimi köçdü. Siddiqdir. Cənnətlə müjdələnib. Onun imanı bütün ümmətin Allah Rasulundan başqa iman gətirmiş və qiyamətə qədər olan bütün ümmətin imanı tərəzin bir gözündə, Əbu Bəkrin imanı tərəzin bir gözündə Əbu Bəkrin imanı üstün gəldi. Onu tanımırlar. Amma futbolçunu tanıyırlar. Ən təəssüf edici hal odur ki, həmin bu tövhid əhli olan qardaş o kafir futbolistlərin həyatından maraqlanır. Şeytan ona müsəlman qardaş adı ilə qeyri qardaşlara da gedib calanıb. İnsan bütün gün futbolla maraqlanır. Futbol bunun həyatıdır. O futbola görə namazın 2 dəqiqə qala bilər. Qəzə eləyə bilər. Zarru hal kimi. Qısalda bilər. Uşağın üstündən qışqıra bilər. Arvadın üstündən qışqıra bilər. Səs olun, sakit olun. Mən futbola baxıram. Nə edirəm? Baş verim getdi. Ondan ötürü evini tərk eləyib, öz isti ozanı tərk eləyib, qəlyan çəkilən, sigaret çəkilən salonlarda hay-küyün içində, söyüş, küfürün içində futbola baxan buna şeytan buna zövq verir oyundan. Ondan ləzzət alır. Futbol dini olan həmin ondan imanı qalxır. Futbola qarşı imanı qalxır. Çünki din, futbol onun dinidir. O abhavada onun futbol dini olan imanı qalxır. Çünki orada sorğusal bəzi məlumatlar olanda o bunlar bu bilir, bunun üçün fəxrdir, bu izzətlənir. Ki, gördün, mən bildim, o neçə top alıb, bu onu eləyib, bu bunu eləyib, bu onu, bu neçəndir uşağıdır, bu uşaq kimləndir, o bu uşaq kimləndir. Hamısını bilirlər, qardaş. Amma soruş edən ki, Əbu Bəkr radiyalarının öz adı, atasının adı bilməyəcək. Muhammed s.ə.v-in öz adı, atasının adı, babasının adı bilməyəcək. Bilməyəcək. Dinimiz qoymuşur bir qırağa, qardaş oynayır. Orada qardaş oynayır. Burada isə Allah əmr edib bizə. Biz onu tərk eləmişik. Və biz razıyıq ki, gedək 2 manat, 3 manat, 5 manat futbola pul verə gəlir, taksidən verək ki, ay, qardaşlar neçə elədi. Amma buradan bura qardaşlar 5 köpək baha deyəni biz ondan heç almayacaq. Özün də sayır ki, qardaş oynayır. Nə olsun qardaş? Qardaşın işidir, qardaş. Qutar, get. Heç mən inanmıram ki, o futbolistlərin içində olan o imanlı etiqadı qardaşlar heç vaxt Allahdan öz qələbələri üçün bəlkə dua eləməzlər. Çünki utanarlar eləməyə. Nədir ki, bunu istəsinlər? Camat Allahdan cənnət istəyir, cənnət firdov istəyir. Əbu Bəkrlə bir yerdə olmaq istəyir. İman əli, takva əli. Nəyinə lazım? O oyunu da qarşı, oyunu ki, bilir o işi pul ondan çıxır. Ona görə qardaşlar, yəni şeytan bu yükündə iman əhlini, qiblə əhlini, yəni bəzi halda bəzilə deyək ki, əsas mən sələfiyəm, qutardı getdi. Yaxud da mən sələf mənhəcindəyəm, qutardı getdi. Yox, əsas insan öz Rəbbini düzgün tanımasıdır. Özü nə ad istəsən qoya bilərsən. Sən sələfi iddiasında ola bilərsən, mənhəcində özünə düzgün iddia ola bilər. Sən filan-filan şeyxlərə də yaxşı tabi olmağı da iddia edə bilərsən. Amma özünlə Rəbbin arasında sənin ünsiyyət düzgün deyilsə, rabitə düzgün deyilsə, sən Allaha deyil,
Allah'tan başka bir şeylere bağlanmışsansa özüne de Allah sana Allah. Ona göre konkret yani xüsusən də kafirler daha çok şey gösterirler ki Müslümanları uzaklaştırsınlar. Onu da təsəvvür edin ki, bax, neçinə müsəlman dövlətləri üçün bunlar məcburi şəkildə göstərilmiş formada güzəşçilər eylə ki, tək müsəlman klublar daha çox çıxsınlar dövlət səviyyəsində. Yəni, müsəlman dövlətlər daha çox çıxsınlar yuxarı. Niyə görə? Çünki bütün müsəlmanların başını o ilə qatmaqdan ötəri. Məsələn, hansı bir yerdə, məsələn, müsəlmanlar qırılırsa, başqa bir yerdə müsəlmanlar başını başqa bir şeyə qarışdırır ki, ona bilməsin, oradan xəbər alınmasın. Məsələn, 80-ci ildə Amerika şeydə, Rusiyada gözəllik müsahibəsi keçirildi. Yəni, bunu bilərək ki, o vaxt da biz bildik ki, bunu Yahudilər, Kristiyanlar bunu bildirdilər. Müsəlman bir qadının adını, məsələn, Məddəm Haqqarar. Türk? Türk. Haqqarar. Yardım eləşir neçənci ilə biz 7-6-7 oxuyduq onu. Haqqarar da. Haqqaxtaran. Gözəlancı ilə idi. Amma bütün... Hündür qız idi özü. Soyundu, öz gözəlini. Yox, bütün şəkilləri vurulmuşdu. Birinci idi özü. Müsəlman... Yəni, birinciliyi də verdilər. Birinciliyi edilər, ona verdilər. Bax, yəni... Zahirdə, biraz bəsid yanaşanda tam dedi, Türk qızı qalib gəldi. Amma ümumə deyil, Türk qızı, müsəlman qızının həyası getdi. O özü birinci deyəsən, müsəlman dövlətinin gözəli şeyində iştirak eləməsi idi. Yəni, bax, beləsinə imtiyazlar ola bilər, güləşlər ola bilər, hər şey haqdan. Elədir, elədir, bax, elə futbolun özündə götür, də gör, nə qədər müsəlman dövlətləri bu salırlar, salırlar. Nə qədər pul verib, vaxtını itirir, alıb oraya gedir. Çünki kafirlər, kafirlər bilir ki, bu sonluq İslamındır. Bu izzət İslamdadır. Onu gözəl bilirlər. Sələfə istinad edən qardaşlar, atların, yəni elə xoş yasin deyərə, biz sələfi deyirlər, amma sələfi ilə sərəflərəmək. Biri toya getməklə, biri futbola getməklə, biri çayxanalarda sabahadan laq qıvırmaqla, bak, belənsinə kesirilir, bir dəfə Allah zikir olunur, hədə edir. Ömərə çağırmışır, ölkəciyə başına zikir olunur da qutabı etdir. Bununla nə olur ki, hər adam öz üzərində işləməlidir. Yox, şeytan özü adla yaxınlaşır. Məsələn, deyir, abi, məsələn, qardaşlar da, olsunlar, bu yapışır qardaş. Yo, yo, o qardaş onun işidir, peşəsidir. Vaxt uzay eləmək, onlansa xeyirli bir yoxu yatarsan, heç olmasan sana sür namazına bakmıyor. Heç yatma, ey qardaş, yatma. O qədər qardaşlarım, hələ bir fiziki köməyə ehtiyacı olan var, hələ bir yardıma ehtiyacı olan var. Nəlim, evində sən etmək ki, uşaq sənin sutqalarının üzvü görmür. Bir ayə oxuyur, hədə soğur, bir əhkam başa sal ona. Allah qorusun. Allah qorusun.